Tanınmış məşhur meyxanacı Namiq Məna avtomobil qəzası keçirib. Xəbər verir ki, bu barədə o Xəzər axşamı verilişində olarkən məlumat verib. Meyxanacı bildirib ki, qəza Yeni Saray yolunda baş verib. O, avtomobili çox sürətlə sürmədiyini, hərəkətdə olan zaman Hyundai markalı avtomobilin onun nəqliyyat vasitəsini yandan vuraraq qəza törətdiyini açıqlayıb. Namiq Məna həmçinin qəzada xəsarət alanının olmadığını bildirib. O bildirib ki, maşının ehtiyat hissələri Azərbaycanda tapılmadığına görə avtomobilini hələ də təmir edə bilməyib. Son dəqiqə. Azərbaycanda aktrisa vəfat edib. Asabakom AP Əslanan xəbər verir ki, aktrisa Məqsudə Həsənağa qızı Əliyeva dekabrın 8-dən Lənkəranda yaşadığı evdə uzun sürən xərçəng xəstəliyindən 57 yaşında dünyasını dəyişib. Məqsudə Əliyeva 9 mart 1965-ci ildə Lənkəran şəhərində anadan olub. 1986-cı ildə Bakı Sənaye Pedagoji Texnikumunu bitirib, Vəzirov adına Lənkəran Dövlət Dram Teatrında 1981-ci ildən həvəskar aktrisa kimi fəaliyyətə başlayıb. O teatrın səhnəsində bir çox tamaşalarda Mahmud və Məryəmdə Qulluqçu Qız, Vicdanın Hökmündə Rus Qızı, Pul Dəlisində Solist, Qaraca Qızda Nərgiz, onun iki qabırğasında qumaş kimi obraza yaradıb. Məqsudə Əliyevanın ən yadda qalan rolu 2016-cı ildə çəkilmiş Günəşim Oldu Tələsərəlindəki Zərnişan obrazı olub.